İlk öncə bura gələn insanlara verilən sual, siz elətdirdiyiniz tatlı barədə çox mu düşündünüz? Bu sizin nə qədər vaxtı fikirləşdiyiniz eskizdimi? Bunlar verilir. Yaxşı olar ki, kimsə gələndə deyir ki, mən bunu sildirə bilərəm sualı verəndə. Bu daha adamı qorxudur ki, siz bunu sildirəcəksinizsə, ümumiyyətlə elətdirməyin. Əgər tam sizdə dolğunlaşmayıbsa bu fikir, ona görə çətin. Çox vaxtı o adamlarla, gələn adamlarla uzun-uzun söhbətdən sonra çox oldu ki, mən onları dövmə elətdirməmiş yola saldım. Və bir neçə ildən sonra görüm mənə çox sağ ol dedilər ki, yaxşı ki, filan vaxtı sizə gəldim, dövməni elətdirmədim. İndi daha başqa fikir gəlib, daha yaxşı bir iş istəyirəm və bu mənim artıq özümünkidir. Eşidmək istəmədiyimiz suallar var ki, müvəqqəti tatu, tatunun qiyməti. Tatunun qiyməti, yəni gəlib studiyada maraqlanmaq olar. Haradasa yazım, zəng edin, soruşum, bu tatu neçəyədir? Bir də tatu haramdır, deyil sualıdır. Biz o qədər dini təhsil olmadığına görə bu suala biz cavab verəmərik. Yəni, ümumi tatu makerlər. Tatunun qiymətini öyrənmək üçün mütləq-mütləq əziyyət çəkib tatu ustasının studiyasına buyurmalısınız. Orada istədiyiniz eskizi göstərilməlidir. O eskizə görə, ölçüyə görə qiymət müəyyən olunacaq. Amma mən döymə istəyirəm, göndərim, baxın. Siz göndərdiyiniz döymə məndə telefonun ekranı boyda açılır. Amma siz onu hara istəyəcəksiniz, sizdə ora hansı ölçüdədir, bunu dəqiqləşdirmək çətin olduğuna görə sevmədiyimiz suallardan biri də bu. Müvəqqəti döymə çox verilən sualdır, hətta artıq eşitmək istəmədiyim suallardan biridir. Dəri altına olunan döymələrin heç biri müvəqqəti ola bilməz. Xınadır, hansısa bir yapışdırıcı nələrsə varsa olar da, amma döymə olaraq müvəqqəti kimsə edirsə bu yanlışdır. Kimsə eləyərəm deyə bir şey varsa yanlışdır. O dərini sadəcə üz qismini cızaraq, dəriyə yüngül xələl gətirməklə, iz salmaqla artıq o sağlanda 100% olan döymədən 50% olmayacaq ortalığı. Tatunun ağrı dərəcəsi individual olaraq hər kəsin öz ağrı qəbul eləmək gücünə malik olduğuna görə bu ad insana görə dəyişir. Kimsə tatunu rahat-rahat gəlir, oturur, heç mimika dəyişmir, ağrı o qədər deyil. Adam da var ki, hətta ürəyə gedənlər də olur. Məsələn, bu yaxınlarda bir bəy gəldi xanım yanında. O xanımın adını yazdırdı. O adı yazdırana qədər hiss elədim ki, bu adam ağrı ilə çox böyük problem var. Ad yazıldı, ad yazılıb heç tatu sağalmamış. Adam gəldi ki, mən bunu korreksiya üstünə cover eləmək istəyirəm, başqa bir döyməyə çevirmək istəyirəm. Həmin xanımla ayrıldım. Yəni, mən onun üstünə yeni eskiz qurmağı təklif elədim ki, gəl bərabər seçək, seçdik. Ondan sonra biz eskizi quranda bir vaxt keçdi, eskizi zəng elədim ki, eskiz hazırdır, buyurun gəlin. Ağrıdan o qədər qorxurdu ki, dedi, artıq mən döyməni istəmirəm, istədiyimiz eskizin ödənişini elədi, getdi. Mən deyir, döymə elətdirəcəyimi gedib həmin adda başqa bir xanımla tanış oldum. Yəni, belə bir şeylər olur, tez-tez olur. Sırf belə də olmasa, kimlərinsə adlarını yazdırmaq, ya yersiz yerə hansısa bir hekayəni həkk elətdirmək olur və tez qərar, sonradan sonuz pis olur. Gəldiniz, həmən buyurun keçin, sizin dövməmiz olunacaq. Xeyr, belə bir şey yanlışdır. Kimsə də gedib elətdirmək istəsə, olmur. Bu geyim deyil ki, bugün aldıq, sabah xoşumuza gəlmədi, bunu qoyduq qırağa. Yeni bir geyim əlavə elədi qardırovumuza, əynimizə. Bunun üçün çoxlu fikirləşmək lazımdır. Gəlib tatu ustalarının yanında, ya rəssam kimlərsə varsa, onlarla oturub fikirləşməlidir ki, bu nədir, niyə istəyirəm bunu? Tam aydınlıq gətirəndən sonra tatu istəyənləri qorxulmayayım. Yəni, bu əslində belə olmalıdır ki, bu sizin əbədi bədəninizdə olan bir şeydir. Bunu mütləq fikirləşməlisiniz, sabahları sildirmək üçün yer axtarmayasınız, bunu cover eləməyəsiniz deyə, bu mütləqdir. Hal-hazırda bizdə kimlərsə görürsə, bu ilin trenddə olan hansısa məşhur aktyor, aktrisa
aparıcı bunun dövmələrini, yalnızca tatu artistin tatularını elətdirdilər. Bu mənim fikrimcə biraz düzgün deyil. Hər kəsin öz fikri olmalıdır. Fikir yoxdursa, fikri danışma, ən azından danışmalıdır. Rəssam çəkməlidir, tatu ustası çəkməlidir. Ondan sonra olunmalıdır. Bizdə bu dəqiqə çoxları hardansa nəyisə götürməklə məşğuldur. Ona görə yaxşı olar ki, öz fikirlər olsun. Tatu ustasını seçərkən necə eləmək lazımdır? Nəyə fikir vermək lazımdır? Bunlar mütləq üçü bir yerdə. Rəssamlıq, tatu işi, gigiyena. Gigiyena mütləqdir ki, o paralel, onun gözəl iş görə bilər. O gözəl işi bir neçə ildən sonra siz cover elətdirib başqa bir tatuya çevirə bilərsiniz. Amma onun gigiyena barədə sizin bədənə saldığı mikrobu heç vaxt dəyişmək elə olur ki, onu bədəndən çıxartmaq olmur. Peşəkar ustalar hal-hazırda Bakıda çoxdur. Bir az araşdırmadan sonra rahat tapa bilərlər kimlərsə. Peşəkarlar çoxdur, yetərincə və yəni ölkəni qanə eləyəcəyə qədər peşəkar ustalar var, tatlı ustaları. Peşəkar olmayanlar da var. Əsas onları seçərkən onların sosial şəbəkəyə qoyduqları işləri araşdırsınlar. O tatu ustasının işidir, yoxsa internetdən götür qoy. Problemlərlə çox rastlaşır, o gəlirlər. Kimisə yanına getdi dövmə elətdirməyə. Baxdıq ki, bu işlər var bu səhifədə, amma bədənində olan dövmə budur. Və yetərincə dövmə ustaları var. Yaxşıların yaxşıları da var. Hətta Azərbaycanlı dövmə ustaları var ki, ölkə xaricində, dünyada çox böyük rezultatları var, çox yaxşı yerlər gətirirlər.